Şəmkirdə silsilə oğurluq edən şəxs saxlanılıb. 3 evdən küllü miqdarda qızıl zinət əşyasını və naxt pulu oğurlayan vətəndaşın əsas hədəfi bağlı qapılar olub. Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində 3 oğurlu faktının üstü açılıb. Müəyyən edilib ki, Çınarlı qəsəbə sakini 28 yaşlı Nicat Kərimov evlərdə heç kimin olmamasına istifadə edərək öz çirkin niyyətini həyata keçirib. Əldə etdiyi qızıl və zinət əşyalarını isə müxtəlif ünvanlarda tanımadığı şəxslərə satıb. Saxlanılan Nicat Kərimov hər iki oğurluq cinayətlərinin onun tərəfindən törədilməsini səmimi şəkildə etiraf edib. Oğurluq yolu əldə etdiyi qızılları dəyər dəyməzinə satdığını, pulunu isə Bakı şəhərində kef məclislərinə xərclədiyini deyib. Hazırda Nicat Kərimovun digər analoji cinayətlərdə əlinin olub-olmaması istiqamətində araşdırmalar davam etdirilir. Artıq mövcud faktlarla bağlı Kərimovun barəsinə yerli məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirlərinin nəticəsində müəyyən edilmişdir ki, Şəmkir rayonu Çınarlı qəsəbə sakini əvvəllər cinayət məcəlləsinin müxtəlif maddələri ilə dəfələrlə məhkum olunmuş Kərimov Nicat Etibaroğlu 2020-ci ilin yanvar, fevral və mart aylarında Şəmkir rayonu Aşağı Seyfəli kəndində 3 evə qanunsuz daxil olaraq oradan müxtəlif növ qızıl zinət əşyaları və nağd pulu gizli talayıb oğurlamışdır. Nicat Kərimov tərəfindən şübhəli şəxs qismində tutulmuşdur. Qafə baxım bağlıdır, gördüm işıqlar yanmır axşam üstü, gördüm hasadan düşdüm. Pələşən qoydum, aydan çıxdım, asan düşdüm həyətə, həyətdən önce evə daxil olmağa pələşən qoydum, aynanı açdım oradan, rejit qoyuq oydu, set qoydu. Aynanı açdım, evə daxil oldum, biraz axtardım, bu qızıl tapdım, qızılı həmən gün getdim Gəncəyə, satdım Gəncədə 2700 manata, satından sonra getdim Bakıya.